Buna teşekkür ederiz. Təklifimizi qəbul elədiyinizə görə. İlk sualım odur ki, ümumiyyətlə Azərbaycanda Azərbaycan xalqı xeyli tarixi hadisələrin şahidi olub. Yəni birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı, elə bugün Polad Həşimovun şəhid olduğu gün və bu da tarixi bir hadisədir. Evet. Bu boyda tarixi hadisələr olmasına rəğmən Azərbaycanda yetərincə filmlər yoxdur, yəni vətən haqqında. Sizcə bunun kökündə nə dayanır? Biz söhbətimizin əvvəlində başladıq sənərlə, istəyərdim daha geniş danışardım bu barədə. Səbəb odur ki, çox təəssüf ki, biz qabaqçı kimi filmlər çəkə bilmirik. Həmişə deyirəm mən, pis yaxşı, Sovet dövründə müəyyən bir struktur vardı və iş planı vardı. Ondan sonra bütün kino studiyalar təmin olunurdu, filmlər çəkilirdi. Hətta biri dövlət kino komitəsinin xətti ilə bir də o vaxtı ORT sifariş verirdi bütün müttəfiq respublikalara bir 3-4 bəzən daha çox iş gedirdi. Bu müəyyən bu formasiya dəyişəndən sonra hətta mən yadımdadır ki 6 il biz ümumiyyətlə film çəkə bilmədik çünki maliyyələşmədi. Buna səbəb çox səbəblər vardı. Yəni bizim Qarabağ məsələsi vardı. Sonra az qaldı yadınızda tutar, bilmirəm, vətəndaş müharibəsi ola bilərdi. Ulu Öndər Heydər Əliyev bunların qarşısını aldı. Rus demişən o Nidakı nə oldu? Yəni biz istəyirdik ki Azərbaycanın yəni hökumətimiz, dövlətimiz istəyirdi ki müstəqil Azərbaycan qurulsun, çünki SSR-i dağıldı. Və bu hadisələr oldu birinci, sonra da yaxınlarda ikinci Qarabağ müharibəsi. Düzünü deyim ki, tək-tük filmlər çəkildi. Amma biz istəyən qədər, yəni tamaşaçı istəyən qədər filmlər çəkilmədi. Onu da müəyyən bir struktur dağıldı. Yenisi fikirləşilmədi. Bugün, bəli, Azərbaycan kinosu bütün bu hadisələrə münasibətdə gecikib və boşdudur. Yəni biz orada qəhrəmanlarımız var. Onu biz kino xətti ilə tamaşaçılara çatdırmalıyıq. Bu barədə biz çox boşluyuq. Bunun da bugünləri uzun müddət düşünülmədi bu barədə Mədəniyyət Nazirliyi tərəfindən. Amma bu yaxınlarda yeni nazir gördüm ki, bu işə çox ciddi yanaşır və forum keçirtdi, teatr forumu, kino forumu və müəyyən insanların, bu sənətlə məşğul olan adamların fikirlərin qeyd elədi və mənə belə gəlir ki, İnsanlarda biraz əl-əl xüsus yaradıcı bu sahədə işləyən adamlarda bir inam yarandı ki, aha, nəsə bizim nazir bu işdə eləmək istəyir. Nəsə eləmək istəyir ki, Azərbaycan teatrı da, kinosu da bir növ Respublikamızda baş verən mühüm hadisələr, bu qədər qəhrəmanlarımız olub, bu qədər qazilərimiz, nə bilim, qəhrəmanlarımız olub, bunları ekran həyatına gətirmək lazımdır. Mənə belə gəlir ki, artıq hamımızda
bir niçbin ruhu yaranıb ki, nəsə olacaq və həm də bilirsiniz, elə yadınızdadırsa, yadınızda deyəndə ki, elə mən də tarixdən oxumuşam, məsələn 41-45 müharibəsində bu müharibə haqqında xronika var idi. O vaxtı operatorlar ön cəbhədə gedirdi, çəkirdi. Bir də görürdü ki, o bomba düşürdü, o həyatını itirirdi. Sonra o birisi götürürdü, yenə də o aparatla çəkirdilər. Amma bədii filmlər illər keçdi, təxminən 50-ci illərin ortasından 60-cı illərdə Böyük Vətən müharibəsinin haqqında çox qüdrətli filmlər çəkildi və Azərbaycanda da çəkildi. Düzdür, bizim ərazimizdə o vaxt müharibə olmamışdı, amma biz arxa cəbhə idik. Çünki arxa cəbhədə Bakının nefti, insanları bu müharibədə çox fəal iştirak eləmişdi. Görün, neçə dənə bizim Sovet İttifaqı qəhrəmanı adı alan igidlərimiz olub. Və onların müəyyən hissəsini ekrana gətirə bildik. Amma bugün mən açıq deyim ki, biz kino işçiləri çox borcluyuq. Bu da konkret adamların səhvindən deyil. Ümumiyyətlə, bayaq dedim ki, kino strukturu dağıldı, yenisi fikirləşməlidir. İndi-indi artıq formalaşmaq istəyir. Məsələn, agentlik yaranır. Uzun müddət bizdə belə olub. Azərbaycan Dövlət Kinematografiya Komitəsi olub. Bu işə o nəzarət eləyirdi. Sonra bir müddətdən sonra bunun adı dəyişdi. Oldu Azərkino Video İstehsalat Birliyi. Onlar bilavasitə kino çəkilişi ilə dövlət tərəfindən ayrılan maliyyə onlar tərəfindən yönləndirilirdi. Bugün də o agentliyi yaranıb və agentliyə də indi bugün mövcud kino xadimləri ora daxil olur. Yəni, onun üzvləridir. Və ümid edirik ki, bu yaxınlarda nəsə bu işlə ciddi məşğul olunacaq. Asuman, bilirik, incəsənət ümumiyyətlə azadlığı sevir. Yəni, müstəqillik azadlığı sevir. Amma Sovet dönəmində müəyyən məhdudiyyətlər qoyulmağına rəğmən o qədər məhdudiyyətlər içində ən qədər filmlər çəkilib yüzlərlə. Ama bugün azadlıq verilib, amma ortada iş yoxdur. Sizcə nədir burada? Nə çatmır? Niyə? Bilirsiniz... Maliyyə də bayaq dediyimiz ki, maliyyə də ayrılır hər il dövbə. Mən biraz politolog, sosiolog deyiləm. Amma mənim şəxsi fikrim deyil. Bilirsiniz, həmin o struktur ki, dağıldı. Axı, biz ildə Azərbaycana yer verirdilər dövlət kinematografiyanın üstünə. Məsələn, bir rejissor, bir operator, bir senarist gedirdilər, orada oxuyurdular. Sonra belə oldu ki, bu kəsildi. Düz deyə bizim institut var, amma çox təəssüf ki, o institutun kino mütəxəssisi yetişdirmək üçün bazası yoxdur. Yəni, Moskvada isə o, belədir ki, kurs işi artıq rejissor iki hissəli film çəkirdi. Gördün, lap Esseri xalq artistini çağırırdı və onun qonorarını verirdi, onun xərcini ödəyirdi. Yəni, bu institut tərəfindən belə bir büdcə var idi. Bugün o bizim institutda yoxdur. Biraz o, belə deyə də, mütəxəssislər yetişmədi. O,
dinastiya vardı, yani estafet. O öyle bir kırıldı ve o zincir kırılıp o zinciri tapıp birbirine bağlamak prosesi gelir o. O da biraz lenk gelir. Çünkü bizde var idi da tabii ki insan da yaşayır, müəyyən yaş həddinə çatır ve ömrün değişir, dünyasını değişir, yeniləri gəlir. Bak o yetişmə olmadı ve indi ona göre de bak bu günleri mesela kinonun çekilmesi için en esas işlerden biri de senari meselesidir. Senarist, yaxşı senaristler yetişmir. Var ya bir iki nəfər var ama onlar azlıq eləyir. Rejissura, operator işi. Çünkü təsəvvür edin ki, bir de gördün ki, bu televiziya filmleri çekildi. Çok inciməsinler, uğursuz filmlerdi, tamaşaçılar o filmlerden zövq ala bilmirlər. Çünkü qeyri-profesional adamlar işleyir orada. Mesela toy çeken adam gelir, film çekir. Rejissor sənətini dərindən bilmeyen adam, düz deyil var, içerilerinde var müəyyən profesional adamlar var. Onların da boynuna düşüb, bir de görsən, həm senari yazır, həm rejissorluq eləyir. Bilirsiniz, hər hən öz peşesi var. Mesela, mən bir dəfə dəvət elədilər ki, gəl rejissor çək. Mən dedim ki, mən rejissorluğu bacarmıram. Rejissor başqa sənətdir, aktör sənəti başqa sənətdir, operator başqa. Yəni, bax, bu sənətkarlar bu qarma qarışıqlığı da yetişmədi. O da bir böyük səbəbdir. İndi biz, təbii ki, mən də təklif elədim ki, qoy bizim institut olsun, ama ildə Mədəniyyət Nazirliyi, hansı ki bu işe başçılıq edir, qoy göndərsin Moskvada oxusunlar. Ora beynəlxalq institutdur, yani dünyanın her yerinden gelip orada oxuyurlar. Bu peşekarlıq, ondan sonra bayağı dediğim kimi senari problemi, rejissor problemi, operator problemi. Bunları biz özü bu birdenbire həll olunmur. Yani böyle elə komanda ver otağa hazır olsun. Bu illərlə yetişen şeydi bu. Mesela benim yadımdadır. Mesela 60-cı illər, 70-ci illərdə kinostudiyada böyle bir yaxşı bir aura vardı, sənətkarlar vardı ve onların yetişmesi 70-90-cı iller arasında Azerbaycan kinosunun çok məhsuldar bir dövrü oldu. Sənətkarlar birdən-birə yetişmir. Bunlar bir növ belə küll halda yetişmir. Yani bir de görürsən ki, bir institutu bir 3-4 nəfər qutarır, onun için de bir dənə rejissor çıxır. Yaxşı rejissor mən. Yani tamaşaçıları qanı eləyən, ümumiyyətlə. Ona göre de bu proses gedir ve rəhbərliyin münasibəti tabii ki bizdə nikbin hisslər oyadır ve biraz geciksək de mənə elə gəlir ki bu işlerin ötesinden gelebileceği. Rəsman, ümumiyyətlə ötən illəri hatırlayanlar, adətən mən bir neçə aktyordan müsahibə alanıyam ki, onlar ötən illərin xiffətini çəkdilər. Sizdə bu olur mu? Yəni, ötən illərin xiffətini çəkmək? Əlbəttə. Bilirsiniz, biz yaxşı o vaxtı hər sənətin, kinoda bir, kino bir bir çox sənətlərin sintezidir. Yani biri geri qalsa kino alınmır. Kinonun xüsusiyyəti yaxşı senaridir, yaxşı rejissuradır. O rejissor yaxşı ansambl seçir, aktyorları düzgün rol bölür. Sonra
filmin musiqisidir və s. Bütün bu toplu hamısı bir məqsədə qulluq eləyəndə görsən uğurlu kino alınır. Amma bunların bir neçəsi ya biri geri qalarsa, tutalım hər şey yaxşıdır, operator pit çəkir. O film alınmır. Yəni bunlar hamısı bir elə bil ki bir akorda vurmalıdırlar. O vaxtı belə adamlar vardı və ildə həmişə mütəxəssislər oranı qutarıb gəlirdilər. Təbii ki, o bizdə yaşlı nəsil vardı. Ondan əvvəl, məsələn, indiki aqsaqqal rejissorlar gəlirdi, onların yanında assistent işləyirdi, sonra ikinci rejissor işləyirdi. Və yavaş-yavaş bu püxtələşirdi və sonra debüt adlı bir qurum vardı kinostudiyada. O debüt bir süt kino sənətinin danışmaqla eləmək olmur, onu gərək bazarasan. Bu debüt də gəncləri seçə bilirdi. Orada debütdə qısa metrajlı filmlər çəkirdilər rejissorlar, yəni gənclər. Və o, məsələn, iki çastıq, iki hissəli film çəkirdilər və onu göstərirdilər Bədii Sovetə. Bədii Sovet baxırdı şura, görürdü ki, aha, bu adam film çəkə bilər. Ondan sonra ona film verirdilər. Birdən-birə bir də görürsən ki, bu söhbəti ilə, danışıq ilə ki, mən rejissorluq tutarmışım. Bir dənə bədii film verirlər, görürlər, o əmələ gəlmir. Bu, ona görə də o bəyin oğurlanmasında rəhmətli Səməndər Zayevin bir sözü var. Bu kino işi var, çox qəliz məsələdir. Yəni, burada çox qəliz işlər var. Bunlar hamısı gərək bir-birin uyğun gəlsin, bir-birin tamamlasın ki, ortaya bir əsər çıxsın. Çətin işdir bu. Kinoya gəlişinizin ümumiyyətlə qaynağı halı mı? Yəni, kimdən kumiriniz kim olub, kimdən həvəsləniniz? Bildiyim qədərlə, Rəş Kapur bir yazıda oxumuşdum. Yox, mən elə bütün filmlərə biz axı kinoteatrda baxırdıq o vaxt. Özü bizi axşam seansına bıraxmırdılar. Mən belə bizim filmlərə də, Rus filmlərinə də, xarici filmlərə də, Hind filmlərinə də baxırdıq. Birisi nəsə məndə, bax, yavaş-yavaş o filmlərə baxa-baxa bir maraq. Məsələn, mənlə sinif yoldaşlarım gedirdi, mən görürdüm ki, onlar o qədər o işlərlə maraqlanmır, nəinki mən. Çünki bu da insanın daxilindən gələn bir şeydir. Məsələn, bir də görün ki, oxuyuruq, məsələn, mənim ədəbiyyata, sənətə, teatra həvəsim vardı. Birinin riyaziyyata həvəsi vardı, birinin, nə bilim, coğrafiya meyli vardı. Və mən yavaş-yavaş filmlərə baxa-baxa elə bir məni çəkirdi maqnit kimi. Bir dəfə də yadımdadır Uzaq Sahillər filmi. Uzaq Sahillərdə filmi Axsuda çəkilirdi, o Axsunun aşırımlarında. Biz də dərsdən qaçıb gedib baxırdıq ona. Maraqlı gəlirdi mənə. Sonra yavaş-yavaş dərnək yarandı bizdə, o dərnəkdə iştirak eləyirdim, sonra radioda tamaşalara qulaq asırdım, sonra bizim ədəbiyyat müəllimimiz rolları bölürdü, ədəbiyyat müntəxəbatı deyilən bir fən vardı, orada bölürdü, uşaqlar oturduğu yerdə hərə bir rolu oxuyurdu, mən də radiodan qulaq asırdım. Oradakı aktorları təqlid edirdim. Görürlər ki, nəsə məndə alınır. Çünki mən qulaq asmışam axı.
Sonra böyük tənəffüslərdə bir də gördüm ki, orada şeir demək lazım idi, mənə çağırdılar, mən dedilər ki, sən yaxşı şeir deyirsən. Böyle belə həvəs yarandı və əvvəl belə elə belə baxırdım. Sonra yavaş yavaş o həvəs marağa, sonra istəyə, sonra aktör olmağa həvəs yarandı. Düz evdəkilər razı dördü, amma mən məşğul olurdum. Bunlar qarşımı da kəsmədilər və ən nəhayət dərnəklərdə, sonra müəyyən bayram günlərində, sonra iclaslar olurdu, valideynlər iclası, orada əsərlərdən parçalar zat. Belə-belə həvəs yarandı məndə. Özü mən, yenə də deyirəm, mən teatr aktoru olmaq istəyirdim. Və ona görə də elə gəldim dram və kino aktorluğu. Və mən elə əvvəldən istəyirdim ki, teatrda işləyim. Və əgər çəksələr, kinoya da çəkilim. Amma teatrda o vaxt götürmədilər məni. Mən biraz tədris teatrında işlədim və Allah rəhmət eləsin, Rahib Hüseynov, bizim rektor, o istəmədi mən rayona gedəm, çünki o vaxt təyinat idi. Dedi ki, məndə inan var, bizim diplom işlərimizi görmüşdü. O dedi ki, məndə inan var ki, sən aktor ola biləcəsən. Ona görə mənə institutda saxladı, tədris teatrında işlədim bir neçə il və saat hesabı dərs deyirdim, assistent kimi. Pedagoji heç istedadım da yox idi mənə. Elə belə daha indi bildiyimdən, oxuduğumdan deyirdim. Amma sonra belə oldu ki, 72-ci ildə işitdim ki, kinostudiyada aktor ştatı açıblar və mən ora getdim. Şərtlə məni götürdü rəhmətli Ədil İskəndarov və bu şeylərin içində Nəsimi filmi ortaya çıxdı. Məni çox vaxt yoxlayırdılar, çəkmirdilər. Deyirdilər, sənin üzün kinoya düşmür. Mən də ruhdan düşürdüm yavaş-yavaş. Artıq belə qərara gəldim ki, mən gedim rayonda, klubda, zatda işləyim. Belə bir momentdə mən getdim. Kinostudiyaya müraciət elədim. Məni şərtlə götürdülər. Elə oldu ki, o müddətin içində Nəsimiyə düşdüm. Daha doğrusu dəvət elədilər, çəkildim. Və ondan sonra mənim bu kino həyatım başladı. Hansı şərt idi, sir deyəsən? Ha? Hansı şərt idi? İki dəfə dediniz şərt. Hansı şərt nə? O bir söz də dedi ki, rəhmətli Ədil İskəndarov dedi ki, qada, biz bura məşhur aktorları götürürük, artıq kinoya çəkilən aktorları. Sən hansı kinoda çəkilmisən, dedim heç birini. Dedi, axı biz bura, bax, Leyla Bədirbəyli, Məlik Dadaşov, Şahmar Ələkbərov, Həsən Məmmədov, belə adamları götürmüşük. Artıq onların filmləri vardı, çəkilmişdi. Mən də belə baxdım, dedim ki, mən çəkilməmişəm, amma istəyirəm də, mən də çəkiləm. O belə bu xunuma baxdı belə. Dedi, boyun buxun yaxşı deyə, amma bilmirəm içində nə var sənin aktorluq qabiliyyəti, bilmirəm. Gəl belə danışaq. Səni mən şərti götürürəm bir il. Sən bu ildə, bu bir ildə bizə lazım olsun, qalırsan. Bizə lazım olmaz, amma mən səni çağırmayayım. Elə özün gəlib ərzən yat, çıx get. Bilim yaxşı. Ona görə dedim o şərt. Əgər o birliyin içində mən çəkilməsəydim, mən oradan çıxıb gedəsəydim. Yaxşı da indi o da bir Allahın bəxşeyişi oldu mənə. O illərdə Nəsimi yubileyi keçirilirdi və film. Heç kəs də, heç özüm də mən inanmırdım ki, mənə çəkəcəklər. Çünki eşitmişdim ki, orada
Məşhur adama aktörü çəkəcəklər. Nəsə Seyid Bəylinin gözü tutdu məni. Hətta ona görə Seyid Bəyliyə yəni etiraz da ediblər ki, gənc aktörü necə çəkəcək? O da olub. Ona demişdilər ki, sən ora heç harada çəkilməyən adamı çəkmə. Sən ora ustalığı olan adamı çək. Nəsə onun görmüşdü da bilmirəm nəyə görə. Sonra mənlə məşq elədi o. Məşq elədi və o Nəsiminin əsas o gedir, gəlir, nə bilim yol gedir. Onlar əsas o mətindən olan o psixoloji epizodları mənə məşq elədi və onda inam yarandı ki, mən onu oynaya bilərəm. Ona görə çəkdi. Orada yəni kifayət qədər peşəkar aktyor komandası var idi. Və siz də gənc idiniz. Kompleks var idi mi ki, yəni onların yanında tərəf müqayət edin? Təbii ki, mən o aktyorlara belə ustad kimi baxırdım və onlar hətta mən çəkilməyəndə, onları çəkəndə mən gəlib baxırdım onlara ki, onlar kamera qarşısında nə cür oynayırlar, nə tərdi, öyrənirdim. Onlar da mənə, Allah rəhmət eləsin, hamısı belə hörmətlə yanaşırdı və elə bir ki, mənə hər dəqiqə ürək-dirək verirlər. Mən biraz çəkinirdim, qorxurdum ki, bunların yanında mən əsərim baş qəhrəmanı mənəm, birdən yaxşı çıxmaz. Sonra əsas qəhrəman olmayandan sonra film nəyə lazımdır ki? Onlar həmişə mənə qayda ilə yanaşdılar. Allah rəhmət eləsin. Böyük sənətkarlar idi və mən də onlar çəkiləndə gəlib gizdim, baxırdım ki, onlar kameranın qarşısında nə cür oynayırlar, nə cür yaşayırlar. Bunları öyrənirdim. Həm də mən biraz belə deyək, təcrübəm vardı nədə. Mən ona qədər televiziyada bir neçə böyük tamaşalar oynamışdım. Televiziyada elə kinoya yaxın bir şeydir də, yəni kamera oynamaq və o televiziyada, məsələn, yadımdadır ki, özü o vaxtı yazı yox idi. Biz canlı oynayırdıq. Gün orta traktor vurdu, trak deyirdilər. Belə axırıncı məşq, sonuncu məşq, axşamda tamaşa canlı. O biraz həm çətin idi, həm də məsuliyyətli idi və insan gözəl özünə səfərbərliyə alırdı. Amma indi tamaşaları çəkəndə, bir-ikisinə çəkilmişəm də, görürsən, bir dənə xoşuna gəlmir, işte saxlayır təzdən, sonra onları yığır, yazırlar və verirlər. Amma o canlı gedirdi. Hə, orada biraz təcrübəm vardı, o da mənim köməyimə gəldi. Sonra bəzi filmlər vardı, çəkilirdi. Mən heç o filmdə yox idim, gedirdim, baxırdım kənardan ki, bu aktyorlar nə cür oynayır. Bilirsiniz, dünya gör-götür dünyasıdır, gərək öyrənəsən də. Aktyorların özlərinin də böyüklüyü olub ki, sizə adətən olur yaşlı aktyorlarda, bu nümayəndələr arasında da olur, digər sənət nümayəndələr arasında olur, qısqanclıq, paxıllıq, yəni bu şeylər olmayıb ki, sizə bəlkə bu bir qismət idi. Yox, həm yaxşı adamlar idi, yox, böyük aktyorlar idi, həm də ki, mənə nə qız lazım, mənə adım sanım yox, ilk rolüm idi. Onların artıq İsmail Osmanlı Esteri xalq artisti idi, ondan sonra Məmməd Rza Şeyxzamanov, Muxtar Maniyev neçə filmə çəkilmişdi, sonra Yusif Vəliyev, Səməndər Zəyəv, bunlar hamısı teatrda çox rollər oynamışdı artıq, kamera qarşısında çox təbii idilər. Mən də onlara baxırdım, öyrənirdim.
Rəsmən, mən deməli, xanəgətdə o vaxta müsahibə aparım. Oranın çəkilişinə getmişdim. Orada dedilər ki, Rəsim Balayevin soyulma səhnəsində oradakı kənd adamları ilə bütün doğrudan soyu. Böyük bir stres keçiriblərmiş. Yəni, qadın özü deyir ki, o yaşlı qadın idi. Qadın deyir ki, mən özüm bir neçə müddət onu unuda bilmədim o səhnəni bir orada. Yo, o çok... xatirələrinizi danışardınız onunla. Valla bir dəfə bir yadımdadır ki, kinostudiyadan mənə dedilər ki, bir qadın uşaqla səni gözləyir. Çıxdım, gördüm, böyle bir tanımadığım bir kadındır, yanında da bazı uşaq. Ha, deyir ki, dedim, ne deyir, dedi ki, abla, bu uşaq, o Nesimin birden gelip açıblar, bakıp görüp dərsi zorlar ki, uşaq ondan sonra psixikası değişib. Bunu həkim apardıq, dedi ki, gidin o adamı göstərin ona, o uşaq görsün ki, o ya, kinodur, yalandır, bunun ayağını zaten soymayıblar. Uşağın psixikası değişib. Olur da böyle şeyler. Mesela ola bilsin ki, ora, her bir beden, organizm individual da. Yani ola bilsin ki, üç uşaq baxa bilərdi, onun biri elə ola bilərdi. O birisiler heç əhəmiyyət verməzdi. Ama bu uşaq hissiyatlı uşaq olub belə ki, ve ben de götürdüm, öyle kinostudiyanın yanında olurdu. Götürdüm, apardım uşağı evə, öyle nənəsiyle, nənəsiyle gelmişdi. Albomu götürdüm, töktüm uşağın karşısına, dedim ki, bak bu, budur, budur. Sonra ben böyle maskımı çıxartdım, dedim ki, bak görsən, heç soyulmayıb. Ha, bu kinodur, bu yalandır, belə dedi. Uşağın köylünü almaq için sonra bir, nədir ona deyim. Evde uşaq oyuncaqları vardı, ondan hediye verdim ona, sonra şekilimi verdiğim altında yazdım. Sonra görüşe bilmedim. Yani böyle şey olmuştu, olmuştu böyle şey. O vaxtı bilirsiniz, telefon yok idi, mektup yazırdılar. Ben mektup yazırdılar, ben belki de yalan olmasın, bir iki mişok bende mektup vardı. Ben cevap vermirdim çoxuna. Çünkü o iller ben çok çekilirdim. Benim vaxtım yok idi. Ben mesela bir de gördüm ki iki film burada çekilirdim, birin Orta Asya'da çekilirdim. Oradan oraya uçurdum, oradan geldim. Bir de ayrılıp görürdüm ki teze il geldi. Bu il ne terk etti bilmirəm. Yani sonra dublajla məşğul edim. Ondan sonra festivallar, hatta çok bir de gördüm ki İlya. Ha, o vaxtı mektublar yazırdılar. Onun içinde sənətə vurğunluqlar da vardı. Məhəbbət mektublar da vardı. Tabii ki mən ona belki de onda mən ailəliydim. Artık mənim iki evladım vardı. Nesimiyə çekiləndə. Ona görə reaksiya vermirdim. Belki de Allah'ın rızası ilə elə oldu ki, ben buna bu filmə vurulmaq və ekrana vurulub da, ekranda mənim. Ama onu onlar belki de ciddi hesab edirdi, ama ben bunları yoluna koydum. Yani benim için bu hoş idi. Ama yaxşı ki, ben bunlara ciddi reaksiya vermedim. Ve ben öz işimle məşğul olmağa başladım. Böyle şeyler olurdu. Siz yoldaşınızın reaksiyasını... Ha, o bir sene evvel çıxırdı küçüğe, gördün hamı baxır mənə, böyle şeydi. O biraz böyle narahat olurdu. Dedim, ay kız, bu kinodan mənə tanıyırlar da, bu təbiydi. Mən də küçüğe de gedəndə, aktyorlar gedəndə baxırdım. Bir de gördüm ki, bir de aktyor gedir, Ali Zeynalov ya Hökümə Qurbanova. Düşürdüm dalıydan mən o tələb olanda.
gedirdim, görün bu nədir yerir, belə nə təqiq yerir. Yəni bu olurdu. Əvvəl belə nəsə narahat olurdu, sonra gördü ki, bu sənətə görədir daha yəni. Və küçədə gedirəm, mənə tanış olmayan adamlar mənə baxır belə. Dedi, bu sənətə olan münasibətdir. Azmin Hanım, heç düşünmüşsünüz mü ki, bir gün unudulsanız necə olarsınız? Yəni, unudulmaq qorxusu. Adətən məşhur insanlarda bu o qorxu olur ki... Yox, mən qorxmuram. Çünki mən görürəm ki, məndən nəhəng aktyorları unudurlar. Hər zamanın bir... Hər dövrün aşığı... Hər aşığın bir dövranı var da. Məsələn, mən təsəvvür eləmirdim ki, Ələsgər Ələkbərov unudula. Bugün yeni nəsil onu tanımır. Mən təsəvvür eləmirdim, Hökmə Qurbanova unudular. Qətiyyən, böyük aktrisi. Mən təsəvvür eləmirdim, Leyla Bədirbəyli unudular. Bugün artıq 4-5 il keçib. Amalya Pənahova kimi aktrisi unudulur. Və mən əvvəl ona belə bir cürə baxırdım, sonra gördüm ki, həyatdır. Amma zaman keçdiysən film, Rəşid Behbudov kimi adam, Karifey. Bugün yeni nəsil onu tanımır. Mən baxıram, Rəşid Behbudov. Mən deyərdim ki, Hökmə Qurbanova küçüyə çıxa bilmirdi və yaxud Leyla Bədirbəyli artıq adamların arasında idi ki, Stalin ona belə bir söhbət gedirdi, bilməm nə dərəcədə düzdür, bir Stalin ona dünya gözəli adı verib. Doğrudan da çox gözəl xanım idi, həm də aktris idi gözəl. Hədə bu, artıq buna mən təbii baxıram və müəyyən zaman keçir. İndi ara bir filmlərin zadını göstərirlər, kiminsə yadına düşür, kimsə deyir, heç bilmir şeydir və bu yavaş-yavaş unudulur da insan. Sizin əvvəl çəkildiyiniz filmlərə baxanda hansı filmdən imtina edərdiniz? Yəni, İndiki fikrinizlə, neki ağınızla, hansı filmlə? Adını deməyəcəm, bir-iki film var ki, bəlkə də onu da bugün olsaydı çəkilməzdi. Amma onların hamısı mənim üçün əzizdir. Bilirsiniz, nəyə görə? Mən orada vaxt sərf eləmişəm, zaman tələb sərf eləmişəm, sonra əziyyətim olub. Böyüklü, kiçikli. Onlar elə bir ki, mənim evladımdır. İndi o evladların içində fərsiz evlad da olur, fərri evlad da olur, amma sənin evladındır. Ona görə onlara mən doğma baxıram və bir neçə filmdə istəməyərəkdən oynadım. Bir süz işçi yox idi. İntensiv filmlərə çəkilən bir adam, belə də 2-3 filmlər orada, burada çəkilib gedirdim, nə bilim, Moskvaya, Türkiyədə 2 filmə çəkildim, Almaniyada çəkildim, İranda. Birdən-birə diyananda adam belə bir cürə olur. Ona görə yavaş-yavaş buna da öyrəndim. Gördüm ki, artıq Azərbaycanda kino çəkilmir və bu esteri dağılanda bir 6 il durğunluq dövrü oldu. Elə bir ki, diyandı hər şey. Nə? Maliyyə verdilər. Sonra mənim əlaqələrim vardı başqa respublikalarla, ələlxüsus Orta Asiya respublikalar. Onlarda da həmin bu proses oldu, çətinliklər oldu. Yəni, dəvət eləmədilər də.
Belə ki, birdən-birə hər şey yox oldu. Ha, orada biraz biz çox həyəcanlandıq. Sonra yavaş-yavaş çəkildi, amma hər hal o əvvəlki intensivliyin davam elətdirə bilmədi. Ha. İntensiflik demişkən, həmin dönəmlərdə, belə deyək, durğunluq dönəmində bəzi aktyorlar, sənət adamları xaricə getməli oldular, yəni üz tutdular xaricə. Sizdə belə bir fikir oldumu ki, siz də gedəsiniz? Valla, biz axı... Vətən tərk elədik. Məsələn, mən hara gedə bilərdim? Yəni, ən şeyi Türkiyəyə gedə bilərdim və Türkiyədə çağırdılar məni. Çağırdılar, orada bir iki filmə çəkildim. Və mənə dedilər ki, sən qal. Qal, sən burada ev də verək və çoxlu filmlərə çəkiləcəksən burada. Mən istəyirdim, amma uşaqları yerbəyer eləmək lazım idi. Onların İnstitutu vardı, nə bilim, qutarıb işi vardı, evləndirmək vardı. Mən fikirləşdim ki, burada mən çəkiləcəm, düzdür, pulum, param olacaq. Amma uşaqlar yiyəsiz qalacaq orada. Onlar, ona görə çıxdım, gəldim. Yəni, bizi üçün doğma yer Türkiyə idi. Orada belə oldu ki, ailə vəziyyətinə görə qalmadım. Dedim ki, hər lazım olarsa çağırarsınız. Sonra da o TGRT deyilən bir televiziya vardı. Onlar iflasa uğradılar sonra. Hüzur televiziyonudur, yəni dini televiziyonudur. Sonra məsələn eşitdim ki, TGRT-ni satdılar Fox-a, Fox deyilən bir şey var. Hə. Yəni, biz elə bir ki, SSR məkanında olan aktyorlar, elə biz bir-birimizdə çəkiləndə elə o bizim üçün böyük bir şey idi ki, mən gedirəm Qorki adına Moskva kino studiyasında çəkilmişəm bir dəfə. Sonra Asetiyada çəkilirdim. Çeçenistanın ilk filmi var. Qorskaya Novella orada çəkilmişəm. Şeydə var, YouTube-da var. Sonra Orta Asiyada çəkilirdim. Bütün bunlar hamısı birdən dayandı. Bizim Avropaya, ondan sonra Hollywood'a da getmək, onlar hündür hasarlardı, oradan biz keçə bilmirdik. Hollywood demişdi, evet, bugün Hollywood'da 160 bindən çox aktyor tətil elan edib. Onlar maaşlarının azlığından şikayət edib, bəzi şirkətləri... Onlar maaşının azlığından şikayət edirsə, onda biz nə var? Biz vaxtı yerlə sürünək. Vallahi çox qəribədir, çünki orada, təbii ki, orada hər aktyor uğur qazanmır, milyonlar qazanmır. Baş rollar oynayan aktyorlar, təbii. Bizim baş rollar oynayan aktyorlardan biri mənəm də. Orada. Onlar, mən bir dəfə gəzməyə getmişdim ora. Onların bağlarına, okeanın qırağında Los Angeles-də baxdım. Onların apardılar, göstərdilər ki, bu Michael Jackson-ın bağıdır, bu Mel Gibson-ın bağıdır, bu nə bilim kimin bağıdır. Neçəyədir bunlar? Təxminən 40 milyon dollara, nə bilim, nə bilim. Gəl çıxaq gedək. Dedim, bunu nəyinə göstərirsin, hə? Bax, belə. Amma onlar da üsyan edirlərsə, onda, nə bilim, valla, bizə şükür. Bəs, mən, sizin bir
videonuzu daha çok paylaşırlar TikTok'ta filan, sosyal medyada. Sizin prezidentle diyaloğunuz, Nesimi hakkında. Olur be. Biz sonra, o da bir məqam idi. Ben, Nesimin şeydi, heykəlinin açılışıydı. Elə bir şey olmuşdu. Yani cevap verirler ki, Rasim Məlim bir cümleyle hem kinonun vəziyyətini başa saldı. Onu da mən ne diyorum, bir söz ne derim. O da Allah'ın işidir. O anda, bir söz, prezident ile adam karşılaşanda ister istemez özün seferberliği alır, bitirir özünün bunu. O da bir kurban olma Allah'a gönderdi daha böyle. Olur böyle şeyler. Bazen bir de görürsen ki müeyyen bir cevap vermelisin. Hiç hazır değilsin. Ama Allah gönderir, sen vəziyyətdən çıxa bilirsin. Teşekkür ederim. Sizinle danışmak o kadar hoştu ki istiyordum saatlerle danışmak ama... Sağ olun. Ben de teşekkür ederim. Çok sağ olun. Çok memnun oldum sizinle danışmaya. Sağ olun. Sağ olun ki bana sahip gelmişsiniz. Benden sohbet etmek istiyorsunuz. Teşekkür ederim ben de size. Çok sağ olun. Var olun sen.